Yanı feşine kalmıyordu. Bir tane kuru duvarları kalıptı. Esas pulun çoxu buradadır. Bunların da nömrələri yoxdur. Nömrəli olanların sağ olsunlar. İndi bankımızda seçirlər əməkdaşlarımız. Bax qalır, bax bunlar. Şəmkir sakini Bayram Tağıyevin 10.000 manata yaxın pulu evdə baş vermiş yanğın səbəbindən yararsız vəziyyətə düşüb. Onun kimi zədələnmiş pul problemi ilə qarşılaşanlar çoxdur. Kağız pullar əzilir, cırılır, yanır, istanır. Səbəblər müxtəlif olsa da nəticə eynidir. Doğrusu deyərdim ki, mən də yəni əskinasım xarab olduğu zaman, yəni istifadə olmadığı zaman onu belə atıram. Çox yararsalı deyilsə, yasko sürür. Bəli, əksəriyyət zədələnmiş pulları ataraq büdcəsindən çıxarır. Çünki korlanan pul probleminin həlli yolunu bilmir. Problemin həlli isə çox maraqlıdır. Deməli, zədələnmiş pul əskinaslarını Mərkəzi Bank haqqında qanunun müvafiq maddəsinə əsasən dəyişdirərək yeniləmək olar. Amma bunun üçün pul səthinin 60%-i zədələnməməlidir. Üzərindəki seriyalardan biri mütləq oxunmalıdır. Digər halda isə eyni kağız pul nişanlarına məxsus ardıcıl olmayan hissələrdən ibarət səthinin 60%-ini və hər iki seri nömrəsini tam şəkildə saxlamış kağız pul nişanının nominal dəyəri Mərkəzi Bank tərəfindən ödənilir. Zədəli pulların niyə məhz 60%-nin normal vəziyyətdə olması tələbinə gəlincə isə mütəxəssislər deyir ki, əgər bu göstərici 50-40 və daha aşağı faiz təşkil edərsə, o zaman müştəri qalan parça ilə ikinci dəfədə eyni məbləği ala bilər. Ona görə də 60% ilə zədəli əskinas banka verildikdə avtomatik olaraq 40% də istifadəyə yararsız olur. Zədəli metal pulları da dəyişmək mümkündür. Bu zaman onun nominalını göstərən yazı və təsvirlərin az da olsa oxunması vacibdir. Zədəli pulları paytaxtda Mərkəzi Bankın Bülbül Prospekti 27 ünvanında yerləşən binasında dəyişdirmək mümkündür. Regionlarda isə zədəli pulları Mərkəzi Bankın Gəncə, Yevlax, Biləsuvar, Quba və Naxçıvanda yerləşən ərazi idarələri qəbul edərək dəyişdirir. Kommersiya bankları isə zədələnmiş pulları dəyişmək qərarında müstəqildirlər. Çünki kommersiya banklarının belə pulları mütləq dəyişdirmək kimi öhdəliyi yoxdur. Zədəli pulun əvəzlənməsinə görə hətta komissiya haqqı tələb etməkdə də sərbəstdirlər. Qeyd edək ki, yeni nəsil pul nişanları ilə yanaşı bu gün artıq tədavüldən çıxarılmış. 2006-cı ildən əvvəlki köhnə nəsil əskinasları da müvafiq denominasiyaya uyğun olaraq dəyişdirmək mümkündür. Əli Rızayev, Kamran İsayev, Vüsal Qaraca, AzTV Xəbər.